Fanil Rafikova dəvət elədim, İstanbuldan vuruşum. Çox belə, demərəm ki, güclü döyüşçüdür. Güclü amma güclüdür, amma demərəm ki, o dərəcə güclüdür. Ondan döyüşüm olardı. O prosto Nərimanla döyüşdə... Nərimanla döyüşdə mən deyərəm ki, Nəriman yəqin ki, yəni Şəhrər mənim, bilməm, Şəhrər mənim özündən soruşas. Mənim fikrimcə, Nəriman pik formada onu başı hiss eləməzdi. Бойцам и... 30 секунд. И перевод от Фанили Рафикова. И оказывается, этот бой. Однако, друзья, Рафиков понимает, что это, скорее всего, победа для него. Все! Как долго этот парень шел к такому успеху. Mənim fikrimizdə Nəriman həmin vaxt yəqin ki, pik formada olmayıb. Pik motivasiyonu formada olmayıb yəqin ki. Yəni o dərəcə güclü idmançı deyil. Nəriman o vaxtdakı kimi Nəriman mən deyim ki, yəqin ki... Marifdə olan formasında, ya da Zavirovda olan formasında... Əlbəttə, həmin formada olsa Nəriman, yəni Fanil hara, Nəriman hara, onlar başqa uğrunda. Fanili dəvət elədim. Fanil Nayz orqanizasiyasının prezidenti elə bir Fanili sponsoru durub, sponsor eləyir, ona maraqlı döyüşçülər gətirir. Ona görə də Fanilin gəlib indi mənə uduzmağı onlar üçün yersiz olardı. Ona görə razılaşmadı. Razılaşsaydı yaxşı olardı. Yaxşı face-to-face oldu, qaşın maraqlı oldu. Hamı gözləyirdi bu döyüşü, mən də gözləyirdim. Fanil mənə bir elan oldu ki, biz döyüşə gedəndə, arenaya gedəndə görüşdük. Deyəm, Fanil, sən çağıracam, deyirəm, gələrsən, sənlə döyüşmək istəyirəm. Yaxınlaşdı, deyir, mən sən deyir, Bakıya getdim ki, sən UFC başda döyüşəsən, arkasında deyirsən, mən burada dəvət edirsən, sən buran başın bax, deyir, UFC haqqında fikirləş. Sənə deyir. Deyir, sən orada görmək istəyir, yəni sən deyir, mənə lazım deyir. Yəni, zarfat formasıdır, həm də belə... Yəni, deyir ki, Urben deyiləm də, yəni. Yox, o məndə yox, yəni, deyir ki, yəni, belə də. Yox, elə çıxır da, deyir, UFC-də mən özünü UFC-də görmüşsən. Biz sən orada gözləyirik, biz gözləyirik ki, sən orada döyüşəsən. Həm də kulturlu şeydən, yəni... Hədə söhbətdən kulturlu çıxdı. İndi 70 kiloda döyüşür, Fight'də Grand Prix-də döyüşəcək. Andrey Qançırovdan Fight'də Grand Prix-də döyüşəcək.